Real Televiziyasının Rusya bürosu efirdədir. Bugün Rusya Federasiyasında sentyabr ayının biri bilik günü kimi qeyd olunur və qeyd edim ki, bugündən itibarən Rusya Federasiyasında təhsil ocaqları əyani şəkildə fəaliyyətə başladı. Epidemioloji duruma baxmayaraq əlbəttə ki və epidemioloji durumla əlaqədar təhsil ocaqlarında bir sıra qadağalar da var və qadağalara keçməmişdən öncə qeyd edim ki, bu il Rusya Federasiyasında 17 milyon şagird təhsil alacaq və bunlardan 2 milyonu isə bu il birinci sinifə qədəm qoyacaq. Epidemioloji durumla əlaqədar qadağalar haqqında da məlumat vermək istərdim. Belə ki, uşaq bağçalarından başlayaq. Bu il uşaq bağçasına gedən hər uşağın bağçaya daxil olmamışdan öncə bədən hərarəti ölçüləcək və bu gün ərzində bir neçə dəfə aparılacaq və bundan əlavə uşaqların təhsil aldığı otaqlar da mütəmadi olaraq dezinfeksiya ediləcək və qeyd edim ki, uşaqların və müəllimlərin uşaq bağçasında tibbi maska və əlcək taxması məcburi deyil, amma xidmət göstərən personal isə məcburi şəkildə tibbi maska və əlcəklərdən istifadə etməlidir. Məktəblərə gəlincə, məktəblərdə epidemioloji durumla əlaqədar qadağalar biraz kəskindir, belə ki, hər bir sinif üçün xüsusi olaraq otaq ayrılacaq və bütün dərslər həmin otaqda keçiriləcək. Bundan əlavə şagirdlərin də həmçinin gün ərzində mütəmadi olaraq bədən hərarətləri ölçüləcək və bundan əlavə yeməkxanadan istifadə etmək üçün hər bir sinif üçün müəyyən vaxt ayrılacaq ki, yeməkxanalarda şagirdlərin çoxluğu olmasın. Və qeyd edim ki, məktəblərdə də tibbi maska və əlcəklərdən istifadə etmək məcburi deyil, amma xidmət göstərən personal tibbi maska və əlcəkləri məcburi şəkildə taxmalıdırlar. Universitetlərə gəlincə isə Rusiya Federasiyasında universitetlərdə İlk öncə tələbələrdə COVID-19-a qarşı antitellər müəyyən ediləcək. Əgər COVID-19-a qarşı antitellər varsa, həmin tələbə tibbi maska və əlcəklərdən istifadə etməyə bilər. Əgər yoxdursa, tibbi maska və əlcəkdən istifadə etmək məcburi hal alır. Bundan əlavə, universitetə girən tələbələrin də bədən hərarətləri gün ərzində ölçüləcəkdir. Və qeyd edim ki, universitetlərdə yaşı 65-dən çox olan müəllimlər öz dərslərini onlayn rejimdə keçirə bilərlər. Bu isə həmin müəllimlərin təhlükəsizliyi baxımından görülür. Xarici tələbələrə gəlincə isə onu da qeyd etmək istərdim ki, əgər xarici tələbələr Rusiyaya gəlirsə, 2 həftə ərzində onlar karantində olmalı və bundan sonra COVID-19-a qarşı test verməli və cavab mənfi olduqdan sonra yalnız bundan sonra təhsilə başlaya bilər. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.